Deyirlər, xoşbəxt ağacının həyətində qızıl bastırıblar, hə? Qızılların yerin diginə harada bastırmısan, tez elə biabır olduğu yoxsa? Hansısa kökü kəsilmişin kölgəsində bastırmışam. Yadıma sala bilmirəm. Qızılları tapsaydım. Qəşək 2 dənə kamaz alıram. Bir dəfəlik köçüb gedər deyə burdan şəhərə. Sənin qadana varam. Başa düşürəm. Sənin başına dölərəm. Yaxşı. Sənə bir dənə Belarus traktor alaram. Gedərdim Ukraynaya. Serialın baş sponsoru Minbərəkət Halal Neymət. Xalxın Evi 17 dekabr saat 19:55-də Xəzərdə.